Dünyanın ən iri investisiya banklarından olan Goldman Sachs yayda neftin qiymətinin 82-84 dollara qalxa biləcəyi barədə açıqlama yayıb və bu Amerika Birləşmiş Ştatlarının işini dayandırmış şist nefti istehsalçılarında istehsalı bərpa etməyə ümidlər yaradıb. Goldman Sachs düşünür ki, əgər OPEC Plus'la Birləşmiş Ərəb Əmirlikləri arasında neft hasilatının məhdudlaşdırılması kvotaları ilə bağlı anlaşma əldə edilərsə, bu Brent neftinin bir barelinin qiymətinin elə bu ay 80 dollara keçməsi ilə nəticələnəcək. İllik orta qiymət isə 75 dollar olacaq. Bu isə Amerika Birləşmiş Ştatlarında ötən il qiymətlərin kəskin düşməsi səbəbindən hasilatı 15% azaltmağa məcbur olmuş şist nefti istehsalçılarında böyük ümidlər oyadıb. Bunun nəticəsidir ki, həftə ərzində Amerika Birləşmiş Ştatlarında günlük neft hasilatı 100 min barel artaraq ilun 9-unda 11,4 milyon barel olub. Birləşmiş Ştatlarda günlük neft hasilatı son bir ayda isə 500 min barel artıb. Amma açıq bildirməsələrdə gələn xəbərlərdən belə görünür ki, OPEC Plus ölkələri neftin qiymətinin 80 dollar keçərək Amerika Birləşmiş Ştatlarının şist istehsalçıları üçün çox əlverişli vəziyyətə gəlməsinin tərəfdarı deyillər. Bu, adətən Körfəz ölkələrinin neft hasilatçılarının Amerika Birləşmiş Ştatları bazarında paylarının itirilməsi ilə nəticələnir. Rəqəmlər göstərir ki, OPEC Plus ölkələri keçən ilin aprelindən başlayaraq günlük hasilatı 9,7 milyon barel azaltmağa və bu ilin yanvarından başlayan mərhələli yumşatmalarda bunu 2022-ci ilin mayına qədər davam etdirməyə söz versələr də, işdə buna dəqiq əməl etməyiblər. Məhdudlaşdırma dekabra qədər davam edib və bu ilin yanvarında OPEC Plus'un lider ölkələrinin Rusiya və Səudiyyə Ərəbistanının hasilatı yalnız artırmağa meyilli olduğu müşahidə edilib. Yəni, Moskva və Ər-Riyad həm bir barelin qiymətinin 80 dollar keçməsində maraqlı deyil, həm də 70 dollar ətrafında dəyişən qiymətə daha çox neft satmaq istəyir. Buna görə də bu cür xəbərlərlə Brent neftinin qiymətini bir qədər cilovlayaraq 77 dollardan 74 dolların ətrafına sala biliblər. Düşünülürdü ki, neftin qiyməti daha da yenərək 70 dollardan aşağı düşəcək və OPEC Plus ölkələri yalnız bundan sonra öz aralarında anlaşma əldə edəcəklər. Lakin Birləşmiş Ştatlardan gələn bir xəbər buna mane oldu və neftin qiyməti 70 dollardan yuxarıda cilovlandı. Bu ölkənin Energetika Nazirliyi məlumat yaydı ki, keçən həftə Amerika Birləşmiş Ştatlarının ticari neft ehtiyatları 7,9 milyon barel azalaraq 437,58 milyon barelə qədər düşüb. Nəticədə qiymətlərin kəskin azalması dayandı və Amerika Birləşmiş Ştatlarının şist nefti istehsalçıları bir qədər rahatlandı. Əslində, neft qiymətlərinin yüksək olması Azərbaycanın neft istehsalçılarını da rahatlandıran xəbərdir. Azərbaycan Amerika bazarına neft çıxarmır və əsasən Avropa bazarında sabit alıcıları var. Və yayılan xəbərlər fonunda Azerlight markalı neftin bir bareli 0,16 dollar bahalaşaraq 76,86 dollara qalxıb.